Aleksandr Çapçavadze, Gürcistan'ın tanınmış ziyalısı, şairi, publisisti, Çar Rusiyasının generalı. O, Gürcistan'ın Avropalaşmasının tərəfdarıydı. Çünkü o zamanlar burada Fars təsiri, İran təsiri hiss olunurdu. O isə Sankt-Peterburqda təhsil almışdı, qabaqçılıydı, düşüncələrində müasir fikirliydi vs. Və hətta Gürcistan'da ilk dəfə olaraq Avropa texnologiyası ilə şərab zavodunu Aleksandr Çapçavadze inşa etdirmişdi. Və dünya şöhrətli Çınandali şərabı məhz burada, yəni bu Çınandali kəndində işıq üzü görmüşdü. Və bugün gəlmişəm Çapçavadze'nin ev muzeyinə. Orada həmən bu Çınandali şərabının degustasiyası keçirilir. Sizin şərəfinizə var olun.